Inter Miami'nin ve Argentina millisinin hücumcusu Lionel Messi'nin qonşusu Patrick Bet-David maraqlı açıqlama verib. Mundo Deportivo'ya haber verir ki, o Messi ile qonşu olduqdan sonra evinin qiymətinin iki dəfə artdığını söyleyib. Onlar Miami'de Fort Lauderdale kurort şəhərinin sahilində qonşudular. Mən evimi 20 milyon dollar almışam. Messi gələndən sonra isə ev 45 milyon dollar dəyərində olub. Beləliklə kapitalımı 25 milyon dollar artırmışam. Messi bu rayona köçdükdən sonra hamı burada yaşamaq istəyir. Bura tək girişi olan hasarlanmış ərazidir. Bu çox təhlükəsiz və qorunan ərazidir. İndi Messi buradadır. İnsanlar onu görmək ümidi ilə qayıqlarla bura gəlirlər, deyə o qeyd edib.